Həftənin ikinci yarısının əsas sujetlərini şərh etmək üçün bu mövzuların üzərində bir qədər baş saxlayacağıq. Həmrəylik halqası. Azərbaycan Şərqi Avropanın qaz bazarında vacib oyuncuya çevrilir. Avropa diplomatiyasının 5-ci kolonnası, Madam Ketrin'in Güney Qafqaz səfəri nələri göstərdi? Dayandılar, dözdülər, qazandılar. Bölgəni dəyişən 138 gün nə ilə bitdi? Bir qəmbər bir qəmbəri bərbər bəyirtdi. Oğlu İsa qəmbərin üstündən necə xət çəkdi? Bu həftə Azərbaycanın gördüyü işlər Avropanın şərqində qurulan həmrəylik halqasından formula bolidlərinin şütüdüyü Bakı şəhər halqasına qədər geniş həm coğrafi, həm də məzmun spektrini əhatə edirdi. Həmrəylik halqasının yaradılmasına dair memorandum Prezident İlham Əliyevin Bolqarıstana səfəri zamanı 5 ölkənin arasında imzalandı. Bu nə demək idi? Azərbaycan qazı Cənub qaz dəhlizi ilə Türkiyədən keçərək Yunanıstana adlayır. Yada salaq, keçən il oktyabrın 30-unda İlham Əliyevin Bolqarıstana səfəri zamanı Yunanıstan-Bolqarıstan interkonnektorunun açılışı olmuşdu. Beləcə, qazımız Şərqi Avropanın şimalına doğru bir sərhəd adlayaraq Bolqarıstana çatmışdı. İndi isə xəritəyə baxaq. Bolqarıstandan sonra şimala doğru sıra ilə Rumıniya, Macaristan, Slovakiya gəlirlər. Safiyada imzalanan memorandum bu ölkələrin hər üçünə Azərbaycan qazının tədarükünü nəzərdə tutur. Bu artıq təkcə şaxələndirmə və yeni bazarlara çıxış deyil. Bu, o deməkdir ki, Azərbaycan Şərqi Avropanın qaz bazarında önəmli oyuncuya çevrilir. Biz qaz təchizatımızın coğrafiyasını 6 ölkədən ən azı 10 ölkəyə qədər genişləndirəcəyik. Mən ən azı ona görə deyirəm ki, fikrimcə bu planların sonu deyil. Biz Avropanın qaz bazarında fəaliyyətimizi daha da genişləndirməyi planlaşdırırıq. Bu artıq təkcə energetika deyil, həm də böyük siyasətdir. Yaxın bir neçə ildə Avropanın 10 ölkəsi Azərbaycandan qaz alacaqsa, bu bütövlükdə Avropa Birliyi ilə münasibətlərimizin də xeyli istiləşəcəyi deməkdir. Enerji bağlarını yaratdığımız dövlətlərin hər biri ilə münasibətlərimiz strateji mərhələyə adlayır. Həmin ölkələr özləri də bunda maraqlıdırlar. Niyəsini Bolqarıstan prezidenti Rumen Radev belə izah etdi. Bütün qlobal siyasi faktlara baxmayaraq, Azərbaycan müqavilənin şərtlərinə ciddi şəkildə əməl edir. Azərbaycan təkcə Bolqarıstanın deyil, həm də Avropa İttifaqının strateji tərəfdaşıdır. Bu, ötən ilin yılında Azərbaycanın Avropa Komissiyası ilə enerji sektorunda strateji əməkdaşlığa və xüsusilə Avropa İttifaqına əlavə həcmdə qaz təchizatına dair memorandum imzalaması ilə təsdiq olundu. Avropa Birliyinin 10 ölkəsi ilə strateji əlaqələr və qaz bazarında samballı oyuncuya çevrilmək dövlətimizin qitədəki mövcudluğunu və siyasi təsir imkanlarının da getdikcə artırması deməkdir. Hər ölkə bunu özünün bacardığı əli çatan yollarla eləyir. Məsələn, Ermənistan diasporunun və bacılarının köməyi ilə Avropa siyasətinə daxil olubsa, Azərbaycan bunu enerji diplomatiyası ilə həyata keçirdir. İkincisi, təbii ki, daha kəsərlidir, çünki bacıların sabah maraqları dəyişə də bilər, enerji diplomatiyasının isə gələcəyi tamamilə aydın və sabitdir. And our main Beləliklə, biz fəal enerji diplomatiyamızı davam etdiririk. Neft mega layihələrindən tutmuş, hazırda qaz, sonra yaşıl hidrogenə qədər layihələr var. Bütün bunlardan əlavə, bizim aramızda güclü ötürmə xətləri olacaq və bu, tamamilə yeni vəziyyət yaradacaq. Bir sözlə, biz Avrasiyanın enerji xəritəsini yenidən cızırıq. Bu layihələrlə Azərbaycan Avropanın taleyində bir rol oynamaq missiyasını üzərinə götürür. Avropanın mərkəzi dövləti olan Fransa isə Güney Qafqazın taleyində tamamilə ayrı rol oynamaq fikrindədir. Bu həftə həmin ölkənin Xarici İşlər Naziri Ketrin Kolonna bölgəyə səfər etmişdi. Qatı ermənipərəst mövqeyi və adətən Azərbaycanın əleyhinə hədyanlar danışması ilə tanınan bu diplomatın Prezident İlham Əliyevlə görüşündə rəsmi Bakının qətiyyətli mövqeyini dinləməkdən başqa əlindən heç nə gəlmədi. Amma Ermənistana gedəndən sonra, necə deyərlər, özünü buraxdı. Bu həftə Madam Kolonna diplomatik şpaqata oturmalı oldu. Bakıdaykən
Prezident İlham Əliyevin Azərbaycan-Ermənistan sərhədində buraxılış məntəqəsinin qurulmasının ölkəmizin suveren hüququ olması haqqı fikirlərinə heç bir cavab verə bilmədi. İrəvana gedəndən sonra isə həmkarı Ararat Mirzayanla keçirdiyi mətbuat konferansında bunun nəinki tam əksini etdi, hətta daha da irəliyə gedərək Azərbaycanı Ermənistan ərazisinə müdaxilədə suçladı. Xarici İşlər Nazirliyimiz cavabı sonraya saxlamadı. Azərbaycanın daxili işi olan öz suveren ərazisində sərhəd nəzarət buraxılış məntəqəsi təsis etməsinə qarşı müdaxilə ölkənin suverenliyi və ərazi bütövlüyünə ziddir. Yola sərhəddən giriş-çıxış rejimini tənzimləyəcək bu məntəqənin təsis edilməsinin yolun bağlanması kimi qiymətləndirilməsi də tamamilə yanlışdır. Fransanın qərəzli yanaşmaları əvəzinə Ermənistanı razılaşmalardan irəli gələn öhdəlikləri yerinə yetirməyə təşviq etməsi və Azərbaycana qarşı təxribatlardan çəkindirməsi daha faydalı olardı. Katrin Kolonna öz sözləri ilə desək, vəziyyəti yerindəcə gözləri ilə görmək üçün Azərbaycan-Ermənistan sərhədinə də getdi. Daha sonra isə bəyan etdi ki, Fransanın Ermənistandakı səfirliyinin nəzdində hərbi misiya yaradılacaq. Əslində, məqsəd ilə əvvəldən bu idi, sadəcə kurasanın xəmiri bir qədər çox su apardı. Fransa bölgədə hərbi mövcudluğunu təsis etməyə çalışır və bunun üçün İrəvanın Azərbaycana qarşı dartma yaxam cırıldı hayküyündən faydalanır. Amma müqəddəs yeri hələ ki boşaltmamış Rusiyanın bununla sakitcə barışmaq niyyəti yoxdur. Rusiya siyasətçiləri, diplomatları və ekspertləri vəziyyəti qısaca belə izah edirlər ki, Paşinyan özü Qarabağ ermənilərini satdığından onlar heç nə edə bilmirlər. Paşinyan ötən həftə Milli Məclisdə rəsmən bəyan etdi ki, Qarabağda yaşayan 10 minlərlə soydaşının taleyi vecinə deyil. Çünki indi onu Azərbaycanla sülh müqaviləsi bağlamaq maraqlandırır. Söhbət ondan getmir ki, biz Ermənistanın indiyə qədər tanımadığı Qarabağı tanımasını gözləyir və tələb edirik. Söhbət ondan gedir ki, Ermənistanı təmsil edən siyasətçi öz soydaşlarının taleyi ilə maraqlanmaqdan imtina edir. Paşinyan Qarabağ erməniləri ilə bağlı məsələlərə qarışmaqdan yox, Rusiyanın Azərbaycan sərhədinin hər iki tərəfindəki ermənilərə himayədarlıq istəyindən imtina edir. Moskvada bunu getdikcə daha aydın dərk etdikləri üçün artıq çomağın iqtisadi ucunu da çevirirlər. Süd məhsullarının ardınca Ermənistanın digər kənd təsərrüfatı mallarının Rusiyaya ixracı da əngəllənib. Rusiyadan isə Ermənistana maye qaz idxalı azaldılıb, nəticədə onun qiyməti 80% qalxıb. Qaz azalırsa, deməli, soyuqluq artacaq, yayın gəlməsinə baxmayaraq. Katrin Kolonnanın regiona səfərindən öncə Ermənistanın baş naziri Nikol Paşinyanın, əvvəlcə Avropa İttifaqının prezidenti Şarl Mişel, ardınca Rusiya prezidenti Vladimir Putinlə telefon danışıqları olmuşdu. Bunların hər ikisi Azərbaycan-Ermənistan normallaşmasına vasitəçilik etmiş şəxslərdilər və hər ikisi ilə də Paşinyan Laçın yolunda yaranan vəziyyət haqqında danışıb. Bununla bağlı fikirlərini eyni zamanda hökumətin iclasında da səsləndirib. Yuvarlaqlaşdırsaq, Paşikin sözünün Mustafası budur ki, Laçın yolunda sərhəd keçid məntəqəsinin qurulması qanunsuzdur. Bununla Azərbaycan Qarabağda etnik təmizləmə güya və hətta güya genosid siyasəti aparır. Üçtərəfli müqaviləni pozur, öhdəliklərini yerinə yetirmir, regionda vəziyyəti gərginləşdirir və s. və ilaxır. Bu şəkildə it gəldi, ölkən apardı sicilləməsi. Bu sicilləmədə ən maraqlısı sərhəd keçid məntəqəsinin qurulmasının qanunsuz olması iddiasıdır. Sual olunur, söhbət hansı qanundan gelir? Azərbaycanın ərazisində ancaq və yalnız Azərbaycanın qanunları işləyə bilər. Azərbaycan Respublikasının dövlət sərhədi haqqında qanunu var. Həmin qanunun 9-cu maddəsində yazılıb. Azərbaycan Respublikasının dövlət sərhədi haqqında Azərbaycan Respublikasının qanunu. Maddə 9. Azərbaycan Respublikasının dövlət sərhədinin keçilməsi. Dəmir yolu və avtomobil nəqliyyatı vasitələri Azərbaycan Respublikasının dövlət sərhədini yalnız dövlət sərhədindən buraxılış məntəqələrindən keçə bilər. Azərbaycan Respublikasının dövlət sərhədindən buraxılış məntəqələrinin sayı, yerləşdiyi ərazi, həmin məntəqələrdə işin təşkili və əlaqələndirilməsi qaydaları müvafiq icra hakimiyyəti orqanı tərəfindən müəyyən edilir.
Azərbaycan Respublikasının dövlət sərhədindən buraxılış məntəqələrində sərhəd nəzarəti məntəqələri və gömrük idarələri postları yaradılır. Göründüyü kimi, sərhəd buraxılış məntəqəsinin yaradılması tamamilə qanuna uyğundur. Əgər qanunsuz nəsə varsa, Ermənistan buyurub məhkəməyə müraciət edə bilər. Hərçənd Beynəlxalq Məhkəmə Laçın Xankəndi yolundakı aksiya ilə bağlı tamamilə haqsız qərarı bir dəfə çıxarmışdı, amma buna baxmayaraq onun bu dəfə nəyə əsaslanacağını görmək maraqlı olardı. Hansı əsasla, arqumentlə dövlətə öz sərhədində buraxılış məntəqəsi qurmağı qadağan etmək olar? Laçın yolundakı aksiya isə heç nəyə baxmayaraq 138 gün davam etdi və missiyasını şərəflə başa vurdu. Bu, Azərbaycanın müasir tarixində səhv eləmirəmsə ən uzun müddətli aksiya idi. Dekabrda başlayan aksiya ilin soyuq günlərinə düşmüşdü. Vətəndaş cəmiyyətimizin fəalları şaxtada, qarda, soyuqda heç nəyə baxmayaraq qətiyyətlə, əzmlə mövqelərində durdular və tələblərini səsləndirdilər. Beləliklə, Azərbaycanın mülki gəncliyi də Azərbaycan əsgərinə layiq olduğunu sübut etdi. Mən özüm də aksiyanın ilk günlərində vətəndaş cəmiyyəti fəalları ilə birlikdə aksiya meydanında olmağın şərəfini yaşadığım üçün xoşbəxtəm. Xatırlayırsınızsa, hətta Azvision'un çərşənbə buraxılışını da oradan çəkmişdik. Bəli, aksiyada qoyulan tələblərə hərfi mənada tam nail olunmadı, amma dolayısıyla bütün məqsədlərə çatıldı. O mənada ki, düzdür, Qızılbulaq və Dəmirli yataqlarında hələ də monitoring apara bilmirik, amma buna baxmayaraq, həmin yataqların qanunsuz işlənməsinin mənası daha qalmır, çünki hasilatın aparılacağı yol tam şəkildə Azərbaycan dövlətinin nəzarətindədir. Buna görə də aksiyanı hələ ki, uğurla başa çatmış saymaq olar. Xatırlayırsınızsa, tələblərdən biri Volkov cavab verirdi. Volkov cavab vermədən getdi. Maraqlısı odur ki, Volkovun getməsi, aksiyanın dayanması və daha bir neçə vacib hadisə təxminən üst-üstə düşdülər. İndi özünüz də əmin olacaqsınız ki, bu əsla təsadüf deyildi. Cəmi bir neçə gün fərqlə əvvəlcə Laçın yolunun başlanğıcında sərhəd buraxılış məntəqəsi quruldu, ardınca Rusiya sülhməramlı kontingentinin rəhbəri dəyişdirildi, daha sonra isə ekofəalların aksiyası başa çatdı. Rəhbərliyin yenilənməsi görünür Rusiya sülhməramlı kontingentinin missiyasındakı mahiyyət dəyişikliyi ilə bağlıdır. Çünki Laçın dəhlizi termini həm rəsmən, həm də praktik olaraq aradan qalxandan sonra sülhməramlılarının gördüyü işin xarakteri dəyişir. İndiyə qədər onlar Qarabağda yaşayan erməni vətəndaşların Azərbaycan ilə və əksinə təmaslarına mani olurdular. İndən sonra isə sərhəd nəzarətə götürüldüyü üçün Qarabağdakı ermənilərin Azərbaycanla reinteqrasiyasından başqa yolları qalmır. Demək, sülhməramlılar da bu istiqamətdə işləməlidirlər. Bu yenilik onların fəaliyyətində və missiyalarına baxışında bəzi dəyişikliklərin aparılmasını tələb edir. Yeni mərhələdə sülhməramlılar Qarabağda yaşayan erməni əhalinin Azərbaycanın rəsmi qurumları haqqında fikirlərinin dəyişməsinə və təmasların qurulmasına töhfə verməlidirlər. Bu halda adlarını da doğrulda bilərlər. Sərhəd keçid məntəqəsinin qoyulması elə bir günə düşmüşdü ki, ermənilər bilmədilər daha çox nəyə ağlasınlar. Bu faktda yoxsa qondarma soyqırımlarının il dönümünə. Azərbaycanlı adlandırılan, təəssüf ki, Azərbaycanlı adlandırılan bəzi erməni qənbər qullarından fərqli olaraq. İsa Qənbərin oğlu İlkin Qənbər dəqiq bilirdi ki, özünün timsah göz yaşlarını nə üçün tökməlidir. Onun əvvəlcə qondarma erməni soyqırımına üzülməsi barədə tweeti, daha sonra isə uydurma Böyük Ermənistan barədə güya sənədli film çəkərək torpaqlarımızda dənizdən dənizə tarixi Armeniya dövləti qurması faktının üzə çıxması bu həftə sosial şəbəkədəki əsas müzakirə mövzularından biri idi. İsa Qənbər 80-ci illərin sonlarından Azərbaycan xalqına milli maraqlar, türkçülük, müsavatçılıq haqqında nağıllar danışıb. Hazırda da Müsavat Partiyasının faktiki lideri olmaqla yanaşı Milli Strateji Düşüncə Mərkəzinin sədridir. Milli Strateji Düşüncə. Budurmu? Milli Strateji Düşüncə. Bütün türk dünyasının rədd etdiyi uydurma iddiaya, erməni soyqırımına həqiqət deməkdirmi milli strategiya? Təsəvvür edin, milli strategiya bu düşüncənin ümidinə qalsa, nələr baş verər? Daha doğrusu, nələr baş verməz ki?
İsa Qəmbər özü oğlunun bu hərəkətinə belə reaksiya verib ki, ilkinin mövqeyi gözlənilməz oldu. Qəribə yanaşmadı. Bizə görə buna milli xəyanət deyirlər. İsa Qəmbərə görə gözlənilməz mövqe. Tək Azərbaycanın yox, Türkiyənin də maraqlarının erməni qrantlarına satmaqdır bu. Gözlənilməz mövqeyinin mahiyyəti. Maraqlıdır ki, vaxtilə 80-ci illərin sonunda tarixçi İsa Qəmbər erməni həmkarı Zori Balayanın Ocaq adlı əsərinə yazdığı cavabla tanınıb, xalq hərəkatına sırınmışdı, yaxud sırdılmışdı. İndi isə onun oğlu atasının vaxtilə etdiklərini tam tərsini eləyir. Böyük Ermənistan haqqında film çəkir və göstərir ki, bu torpaqlarda güya dənizdən dənizə erməni dövləti mövcud olubmuş. Başqa sözlə, Zori Balayanın Ekstremist Ocaq kitabında yazdıqlarını təsdiqləyir və öz atasının 30 illik fəaliyyətinin üstündən qalın qırmızı çarpaz xətt çəkir. Qoşa qırmızı çarpaz xətt. İsa Qəmbər başladığı yerə qayıdır. Bu gedişlə oğlu Zori Balayanın harada çınar görürəmsə ora Ermənistandır fikrini də təkrarlayar. Çox qalmayıb. Gözlənilməzliyin nədə olması da maraqlıdır. Doğrudan mı tarixçi və indiyə qədər ictimai-siyasi xadim, bundan sonra isə ictimai-siyasi xədim olan ata, tarixçi ana bir dəfə də olsun oğul balaları ilə onun milli məsələlərə baxışı haqqında danışmayıblar? Bircə dəfə də, yoxsa ay başı daşılı kişi dəymə uşaqdır, uşağım məntiqi ilə yanaşılıb onun ictimai tərbiyəsinə. İsa Qəmbəri müdafiə eləyənlər belə bir əcaib arqument səsləndirirlər ki, ilkin Qəmbər xeyli müddətdir Kanadada yaşayır. Üzrü qəbahətindən betər. Əgər ilkin Qəmbər xeyli müddətdir Kanadada yaşayırsa, lap yaxşı. Qoy, Azərbaycan diasporunun nümayəndəsi olsun, ölkəmizin milli maraqlarına xidmət eləsin, həqiqətlərimizi söyləsin. Gedib Kanadada erməniliyi niyə eləyir ki? O gedəndə belə getmişdi, yoxsa uşağı orada pozublar. İkincisi, gəlin müxalifətin tanınmış simalarının, uşaqlarının yaşadığı yerlərə baxaq. İsa Qəmbərin oğlu Kanadada. Əli Kərimlinin oğlu gəh Londonda, gəh Amerikada. Arif Hacılının qızı Amerika Birləşmiş Ştatlarında. Əli İnsanovun övladları Almaniyada. Etibar Məmmədovun balaları, Cəmil Həsənlinin, Tofiq Yaqublunun uşaqları Amerika Birləşmiş Ştatlarında. Belə çıxır ki, müxalifət adlı korporasiya pis işləmir. Bunlar burada bizə xitab eləyərək güya hakimiyyətlə mübarizə apardıqlarına inandırmağa çalışırlar. O tərəfdən isə Azərbaycanla bağlarını qopardıb, xariclə düyünləməklə məşğuldurlar. Bəlkə də elə belə yaxşıdır. Sadəcə bunu açıq desinlər. Onsuz da maskalar göründüyü kimi gec-tez mütləq düşəcək. Sadəcə ona qədər səbirli və möhkəm olmaq lazımdır. Möhkəm olun.